Sabahınız xeyir, işləriniz avant, gününüz isə uğurlu olsun. Əziz və hörmətli tamaşaçılar, xoş gördük hər birinizi. Teleseher efirə başlayır və 3 saat boyunca sizinlə birlikdə olacaq. İşə gedənlər varsa, hansısa bir işini həll etmək üçün yollananlar varsa, yola çıxanlar varsa, sizə də uğur arzuluyuruq və çayınızı götürün evdə əyləşənlər. Ekrana yaxın əyləşin və biz efirimizə başlayırıq. Maraqlı mövzularımızı sizə bir-bir təqdim edəcəyik. Əziz həmkarımla birlikdə. Sabahın xeyir olsun. Sabahın xeyir olsun. Arada düşünürəm ki, biz də sizin pis insanlar deyilik, yaxşı insanlarıq. Hər səhər buradan çıxırıq. Arada gəlirək, yaxşı insanlar. Bəli, və içdən, tam səmimi qəlbdən insanlara deyirik ki, işiniz avanda olsun, gününüz aydın olsun. Həqiqətən və onun ünvana çatdığını da, bu duaların, bu istəklərin ünvana çatdığını da hiss ediriksə, bu çox gözəl bir duyğudur yeri gəlmişkən. Sabahınız xeyir olsun. 3 saatlıq teleseherlə qarşınızdayıq bugün 7-dən 10-a kimi. Bezdirməyəcək sizi. Əminəm ki, bu 3 saat ərzində darıxmayacaqsınız. Həm işlərinizi rahat görə biləcəksiniz, həm də boluca məlumat ala biləcəksiniz bizdən. 10 oktyabr tarixini yaşayırıq. Bu tarixdə biz sizə nələr təqdim edəcəyik? Kifayət qədər maraqlı mövzularımız var əslində. Məsələn, tələbələrə vahid kartın verilməsindən danışacaq. Bu vahid kart nədir? O kartın missiyası nədən ibarət olacaq, içində nə qədər pul olacaq? Və tələbələri necə sevindirəcəksən? Necə sevindirəcəyik? Bəli, daha ətraflı əlbəttə ki, bu 3 saat ərzində olacaq. Eyni zamanda yeni peşə ixtisaslarının yaradılmasından da danışacaq. Digər maraqlı mövzumuz telefon mövzusudur. Övladlarımıza təəssüflər olsun ki, bizim evdə də var bu problem. Telefondan uzaq tuta bilmirik. Bunun üçün nə addım atmalıyıq, nə edəməliyik? Əslində, kifayət qədər ciddi bir problemdir, yetər anə. Uzaq tuta bilmirik, yoxsa burada başqa bir məqam var. Valideynlər öz rahatlığı üçünmü uşaqlara telefon? Arada etiraf edeyim ki, olur. Bu da bir valideyn məsuliyyətsizliyidir, valideyn təcrübəsizliyidir. Gənc valideyn olaraq, əlbəttə ki, bu səhvlərə yol verə bilərik, amma bunun həlli yollarında elə birlikdə efirimizdə axtarıb tapmağa çalışacaq. Tapacaq, bəli. Hazırda isə 10 oktyabr tarixində təqvimə nəzər yetirəcəyik. Həm ölkəmizdə, həm də dünyada mühüm hadisələr baş verib ki, onlar tarixdə öz əksini tapır. Biz də həmin hadisələri bir daha təqvimdən xatırlayacaq. Azərbaycan Demokratik Respublikasının elan olunmasından sonra 1918-ci il 10 oktyabr tarixli qərarla Bakı Şəhər İdarəsi Təsərrüfat Şöbəsinin tabeliyinə keçən şəhərin yeganə yanğın komandasının dövlət sistemindəki rəsmi yeri ilk dəfə müəyyən edilib. Ümumilli lider Heydər Əliyevin 2002-ci il 5 oktyabr tarixli sərəncamına müvafiq olaraq hər il oktyabrın 10-u yanğın söndürənlərin peşə bayramı günü kimi qeyd edilir. Azərbaycanın görkəmli ədibi, ictimai-siyasi xadim, Molla Nəsrəddinçi Ömər Faiq Neymanzadə Rus məktəbini bitirib. Təhsilini İstanbulda, Fatih və Darüş Şəfəq məktəblərində davam etdirib. Azərbaycanda dərsliklərin hazırlanması və çapında fəal iştirakı olub. Şəkidə ilk Üsuli Cədid məktəbində dünyəvi elmlərdən dərs deyib. Mirzə Fətəli Axundovun Monsieur Jordan və Dərviş Məstəli Şah piyesini səhnə üçün hazırlayıb. Monsieur Jordan rolunda çıxış edib. Xalq şairi Bəxtiyar Vahabzadə onun ilk dəfə çap olunmuş, seçilmiş əsərlərini oxuduqdan sonra yazırdı. Sətirlər arasında vətən və xalq, onun taleyi üçün alışıb yanan ürək gördüm. Bu ürək Mirzə Cəlillərin, Sabirlərin, Hadilərin ürəyi ilə bir vurur. 20-ci əsrin tanınmış ziyalılarından biri, görkəmli şərqşünas alim, tərcüməçi, filologiya elmləri doktoru Profesor Ayda İmanquliyeva 1939-cu ildə doğulub. 20-dən artıq ölkəni təmsil edən yeni ərəb ədəbiyyatının ən ciddi tədqiqatçılarından olan Ayda İmanquliyeva, tarixə ilk müsəlman şərqşünas alim qadın, ilk qadın ərəb şünas, ərəb mühacir ədəbiyyatının tədqiqatçısı, Azərbaycanda ərəb ədəbiyyatşünasları məktəbinin yaradıcısı kimi düşüb. Onun ərəb filologiyası məsələləri, şərq filologiyası məsələləri, şərqin problemləri, tarix və müasirlik, eləcə də onlarla digər məqalə və elmi əsərləri alimin elmi maraq və tədqiqat əhatəsinin yalnız filologiya elminin deyil, digər ictimai-humanitar elmlərin sərhədlərinə də nüfuz etdiyinin göstəricisidir. Xalq artisti, kinoaktrisa Nuriyə Əhmədova Azərbaycan Dövlət İncəsənət İnstitutunun aktyorluq fakültəsini bitirib. Əmək fəaliyyətinə musiqili komediya teatrında başlayıb. Mozalan satirik kino jurnalının sujetlərində çəkildikdən sonra filmlərdə rol almağa başlayıb. Bir sıra ekran əsərində sevilən obrazlar yaradıb.
İtalyan bestekar Giuseppe Verdi Şimali İtalya'daki Roncoli şəhərində hazırda muzey kimi istifadə edilən evdə dünyaya göz açıb. Ailəsindən heç kim musiqi ilə məşğul olmasa da, o bu sahəyə böyük maraq göstərib. İlk musiqi dərslərini kilsədə alıb, latın dili və musiqi üzrə dərslər keçib. 10 yaşından etibarən bazar günləri kilsədə orqan çalıb. Piano texnikasından zəif olduğuna görə Milan konservatoriyasına qəbul etməyiblər. Halbuki bir neçə 10 illikdən sonra Milan konservatoriyasına Giuseppe Verdi'nin adı veriləcəkdi. Məşhur fransız müğənni Edith Piaf 1915-ci ildə Parisdə doğulub. 6 yaşına qədər gözü görməyib. Səhnə adı Piaf fransız dilindən tərcümədə sərçəcik mənasını verir. Medrano sirkinin səhnəsində fransız estradasının Maris Chevalier, Mistanget, Marie Dubois kimi məşhur ulduzları ilə eyni səhnəni paylaşıb. Milyonların sevimlisi olan Piaf ömrü boyu öz üzərində çalışıb. Təhsilini təkmilləşdirib, mahnılar bəstəliyib. Müəlliflər, bəstəkarlar və musiqi naşirləri cəmiyyətinə üzv qəbul edilib. Çəhrayı rəngli həyat mahnısı Edith Piaf'ın vizit kartına çevrilib. Əslində biz bürclər haqqında geniş danışa bilərik. Bürclərin yüksələnindən tutmuş, doğum saatindən nə müəyyən eləyirlər falan. Mən çox dərinliyini bilmirəm. Çünki bu mövzuların içərisində girsəm orada da batıb qalacağım. Təbii ki, Tərənə daha təcrübəli və daha bilgilidir bu mövzu ilə bağlı. Bir də ünsür məsələsi var. Bəli, bürclər 12 bürcəsində ünsürlərə bölünürmüş. 4 ünsür üzrə qruplaşıblar onlar. Əslində həmin ünsürlərin də müəyyən dərəcədə xüsusiyyətini daşıyırlar. Mən də od ünsürüyəm, ox atan bürcü olduğum üçün. Bəli, od, torpaq, su və havadan gedir təbii ki, söhbət. Şir, qoç, ox atan od ünsürünə aid bürclərdir. Tərəzi, əkizlər, dolça, hava ünsürünə aiddir. Oğlaq, buğa, qız bürcləri bu. Stabillik sevən bürclərdir ki, onlar torpaq ünsürüdür və əqrəb, xərçəng, balıq isə su ünsürünə aid olan bürclərdir. Fikir vermişsənsə, hava ünsürləri məsəl üçün biraz daha belə azadlığı sevirlər və od ünsürləri daha çox belə eqoları ilə belə pozitivliyi ilə ətrafa belə xoş əhval ruhu verməyi ilə bəli məşhurdular. Sən belə çox danışdıqca, analiz elədikcə bürcləri mənim daha çox marağım artır. Aha. Onun görə diqqətlə qulaq asıram sənə. Ki bu zamana qədər həyatımda olan insanlar, dostlar, yoldaşlar, nə bilim digər çevrə hər halda mənim bir zaman keçdikdən sonra onların hansı bürc altında doğulduğunu müəyyən edirəm özüm üçün. Çünki o anda mənim üçün çox da önəmli olmayıb da. Məsələn bir buğa bürcüdürsə, bir nə bilim tərəzi bürcüdürsə, dostluq eləmişəmsə və yaxud nə bilim bir münasibətimiz olubsa, indi o münasibətlər soyuqdur da yəni. Mənim bir zaman keçəndən sonra analiz edirəm ki, sən demə bu bürc altında doğulanlarla belə davranmaq daha doğrusu imiş. Bəli. Yəni doğrudan da təsir eləyir xarakterə. İnsanı analiz etmək üçün müəyyən xüsusiyyətə malikdir təbii ki. Tam səmimi bir sual verim. Mən oxatan bürcüyəm. Oxatan bürcünün bürcü ilə dostluq eləmək olar yoxsa olmaz? Səmimi cavab ver. Mən həqiqətən xətrimə dəyməyəcəm. Onlar oxatan bürcünün bir ən sevmədiyim xüsusiyyəti var ki, o da birdən coşur və hər şeyi birdən etmək istəyir, amma birdən də yoxa çıxır o fikir. Birdən coşmaqla da münasibətləri də korlaya bilir, deyə gəlmişdir. Bəli, bəli, o dünsürüdür təbii ki, bu da təbii hal. Ona görə mənlər ehtiyatlı olun biraz. Ehtiyatlı olmaq lazımdır. Bəli. Və hörmətli tamaşaçılar, bugün 12 bürcü nələr gözləyir, bunu isə astroloqlar qeyd ediblər, biz də sizə təqdim edirik. Qoç, ətrafdakılarla rahat ünsiyyət quracaqsınız. Uzun müddət və əziyyət tələb edən işinizi bu gün asanlıqla həll etmək imkanınız olacaq. Sizə yalnız fürsəti dəyərləndirmək qalır. Buğa, irəliləyiş və yeni layihələr üçün uğurlu gündür. Potensialınız göz önündədir. İdeyalarınızı bölüşsəz, xeyli sadə tərəfdaş qazanacaqsınız. Gələcəyinizin təməlini bu gün qoya bilərsiniz. Əkizlər, fikirlərinizi formalaşdırmaqda çətinlik çəkirsiniz, lakin əl əməyi tələb edən bütün işlərin öhdəsindən uğurla gələcəksiniz. Odur ki, qollarınızı çırmalayıb işə başlayın. Xərçəng, oturmağa vaxt tapmayacaqsınız, amma qorxuya düşüb bütün işlərdən eyni anda yapışmayın, səbir və təmkin nümayiş etdirin, onsuz da bütün məsələləri bir gün həll etməyə enerjiniz çatmayacaq. Şir, bugünkü uğurlarınızın təməlində haqqınız olana sahib çıxmaq bacarığınız dayanır. Düzgünü və sərtliyinizdən narazı olanlar varsa, bu problemi onların öz öhdəsinə buraxın. Qız, ulduzlar sizə harmoniya və hüzur dolu bir gün vəd edir.
Bütün problemleriniz rahatlıkla həll olunacaq. Hətta ətrafdakılar bu uğurunuza həsəd apara bilərlər. Tərəzi, enerji dolu bir günə hazır olun. Ağıl və cəhdiniz bütün çətinliklərin öhdəsindən gəlməyinizə kömək edəcək. Ulduzlar bədxərciyə yol verməməyə məsləhət görürlər. Əqrəb, heç kimin perspektiv görmədiyi yerlərdə gəlir tapacaqsınız. Ümidsiz, qeyri-mümkün sayılan işləri öz xeyrinizə həll edəcəksiniz. Odur ki, intuisiyanıza güvənin, o sizi aldatmayacaq. Oğatan, tələsik qərarlar verməkdən çəkinin, adımlarınızı yüz ölçü bir biçməyə çalışın. Hövsələsizliyinizin qurbanı olmayın, axşam saatlarında xoş xəbərlər ala bilərsiniz. Oğlaq, bir qədər diqqətsizsiz, hesablamalarda ehtiyatlı olun, ətrafdakıların etibarınızdan sui-istifadə etməsinə imkan verməyin. Dolça, özünüz üçün yeni kəşflər edəcəksiniz, öyrənmək heç vaxt gec deyil, yeniliklərə açıq olun, bugün sizi maraqlı tanışlıqlar gözləyir. Balıqlar, işlərinizi, o cümlədən həyatınızı çətinləşdirməyin, problemlərin həllinin daha asan yolları var, yaxınlarınızın məsləhətlərindən faydalansanız, uduzmayacaqsınız. İdmanın faydalarından danışırıq hər zaman, hörmətli tamaşaçılar və əlbəttə ki, texnologiyanın inkişafı bizi bir az da oturaq həyata doğru sürükləyir. Amma çalışıb idman etmək lazımdır ki, bax bu problemdən də azad olaq. Çünki hərəkətsizlik bir çox xəstəliklərin yaranmasına gətirib çıxara bilər. Bunu mütəxəssislər də qeyd edir. Həkimlər tez-tez qeyd edir ki, daima fiziki hərəkətdə olun. Və idmanın da bir çox faydaları var. Ürək-damar sisteminə ən əsaslı faydası var və ümumiyyətlə, bizi digər xəstəliklərdən qoruyur və eyni zamanda formada olmağımıza səbəb olur təbii ki. Bu fiziki faydalarıdır. Bir də psixoloji faydası var. Eyni zamanda xoşbəxtlik hormonunu artırır və əlbəttə, bu da bizim əhvalımızı daha xoş edir. Ruhumuzu canlandırır deyirsən də. Və parklarda, əziz tamaşaçılar, açıq havada, orada müxtəlif idman avadanlıqları quraşdırılıb ki, bizi kimi təmbəl adamlar düşsünlər aşağı, bəzən deyirik, idman zalına gedə bilmirəm, vaxtım olmur. Yəni, 24 saat açıqdır da, sutqanın 24 saatı, istədiyin vaxt düşüb idmanla məşğul ola bilirsən. Əslində, bu da bir növ bəhanələrin qarşısına keçmiş olur. Amma haradasa səhər saat 5-6 radələrində bulvar ərazisində getdikdə çox sayda insanın orada fiziki hərəkətə bulvar tərəfdə çoxdur o avadanlıqda. Yasamal parkında da var məsələn. Bir çox parklarda var əslində. İndi mənim yadımda yoxdur, bir-biri sadalayım. Yəni o ərazidə yaşayan insanlar üçün idman etməyə bir növ sövq etmiş olacaq. Nə zala pul verirsən, əlavə xərcin çıxmır. Açıq havada oksigen qəbul edirsən eyni zamanda. Açıq havada, təmiz havada məşğul olursan idman hərəkətlərinin, özü müxtəlif idman hərəkətləri ilə təbii ki, məşğul olmaq olar. Amma qaydasında. Bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Yəni, idman bəli, sağlamlıqdır, amma qaydasında məşğul olanda daha göz olar. Çünki biz necə gəldi məşğul olsaq, mən bilirəm ki, bunun ciddi travması ola bilər, ürəyə zərər verə bilər. Yəni, digər tərəflər də var bunun. Biz bugün idmanın xeyrindən danışırıq ki, bunu uşağa da soruşsan, desən ki, idmanın nə kimi xeyri var, bir-bir sadalaya bilər əslində. Daha ətraflı əlbəttə ki, sıradakı sujetimizdə. İdman həyatda, onu sevərək, sağlamlığımız üçün faydalarını dərk edərək məşğul olmaq lazımdır. Mütəxəssislər səhər tezdən günə pozitiv başlamaq və enerjimizi gün boyu təmin etmək üçün idman etməyi məsləhət görürlər. Sağlam olmaq üçün idman etmək lazımdır. Əsas da gərgin iş rejimindən sonra bu cür məşqlər etmək əsəblərimizi sakitləşdirir. Elə buna görə də gündə az da olsa idmana vaxt ayırmalıyıq. Hər gün səhər saatlarında idman alətlərinin olduğu parklarda xeyli sayda insan görürük. Onların sözlərinə görə bu məşqlər artıq həyat tərzlərinə çevrilib. İdmanla məşğul olmadıqları günlərdə hətta özlərini narahat hiss edirlər. Hər gün gəlib belə idman edirsiniz? Bəli, idman mənim həyatımdır. İdmansız dayana bilmirəm. Toxumalar öyrəşib. Elə bir məndən tələb edir ki, dur gel, avtomatik 6-da oyanıram. Qalxıram bəyəm. Artıq neçə ildir ki, siz belə idmanla məşğulsunuz? 17 yaşımdan. Mən özüm bu əraziyə yaxın idarədə işləyirəm orada. Günün tez bir hissəsini burada, müəyyən hissəsini burada keçirirəm. Yəni, işə qədər. Səbəb idmandır, bu şəraitdən istifadə edirik. Gün ərzində işdə oluram. O işlə də bağlı. İstər-istəməz
gümrah oluram. İşliyə adam üçün xüsusilə faydalıdır. İdmandan sonra şeylərinə daha gümrah olursan, daha yaxşı hissedirsin özünü və daha səmərəli olur həmin gün. Yaşlı adam üçün mütləq lazımdır. Yoxsa haldan düşür, ondan sonra hərəkət eləməyi çox çətinlik çəkir. Çox şeyə gücüm çatmır, amma yaşa görə bacardığıma qədər nəsə edirəm ki, hərəkət olsun. Mən cavanlıqdan məşğul olmuşam idmanla. İndi də davam edirəm, bir bacı hərəkətdə olurum. Bu mənə kömək edir həyatda sağlamlığımı qorumaq üçün. Hər gün bura gəlirsiniz? Demək olar ki, hər gün gəlirəm. Mən yaxın oluram bura, onun üçün mən yaxındır. Rahatdır bura gəlib yedmək. İdman müəllimləri bildirir ki, məşq etmək əzəlləri tonuslandırır. Onlar daha elastik və möhkəm olurlar. İnsanın xroniki yorğunluğu da aradan qalxır. İdmanla məşğul olmaq bizim əzəl inkişafında kömək edir və bu əzəl inkişafı təbii ki, əzəlin təməl məqsədi bizim onurğa sütunumuzu, bizim skeletimizi dəstəkləməkdir və mütəmadi məşq etmək, əzəl kütləmizin olması bizim əsasən də onurğa sütunumuzun dəstəkləməsinə kömək edir. Əsasən də səhərləri idmanla məşğul olmaq ilk növbədə qan dövranını sürətləndirir. Mütəmadi olaraq idmanla məşğul olmaq bizim insulin səviyyəmizə, bu təbii ki, bura qidalanmanın da düzgün olması daxildir. İnsulin səviyyəmizin normal olmasına bu da bizim şəkər xəstəliyi kimi bir çox xəstəliklərdən qorumamıza kömək edir. Sağlamlıq öz yerində. İdmanla məşğul olan insanların əhvalı da daim yüksək olur. Əgər onlardan geri qalmaq istəmiriksə, sabah yox, elə bu gün başlayaq. İdmanın sağlamlıq olduğunu heç zaman unutmayaq. Ələkbər Salih, Zaur Həşimov, Teleser. Balacaları telefonla tərbiyə etməyə çalışan valideynlərin sayı çoxdur. Şüalı cihaz niyə tərbiyə vasitəsi olmalıdır? Bu məsələdə sual doğuran birinci məsələdir. Uşaq yemək yemir, valideyn çalışır telefonla onu sakitləşdirsin. Evdə sakitliyi yaratmaq lazımdır, telefonla bunu edirlər. Qonaq gəlir evə, uşağı bir kənarda əyləşsin, sakit əyləşsin, yenə telefon verilir və təbii ki, bu şualanma uşaqda gələcəkdə fəsadlarını göstərir. Bunu mütəxəssislər əslində dəfələrlə deyirlər ki, şua uşağa ciddi şəkildə zərər verir. Subay olmaq niyə üstünlükdür, bilirsən? Yox. Ay, necə rahat danışırsan? Görürsən, çox rahatdır. Mən də subay olmaq elə danışırdım. Bizim də ailədə uşaq böyüyüb. Amma bir söz deyim sənə, bax. Deyirdim ki, ay, bu telefonu uşağa necə verə bilirsiniz, siz yəni? Ağlayacaq, dayanacaq da uzağı. Yəni, başqa nə ola bilər ki? Gözlə qaşın arasında telefonumu ələ keçirirlər. Həqiqətən deyirəm, bu bir xəstəliyə dönüm. İndi mən təbii ki, yanlış anlaşılmasın. Əlimdən gəldiyi qədər qorumağa çalışıram, verməməyə çalışıram, gizləndirəm telefonu. Məcbur bəzən özüm də lazım olanı düşüb aşağıda istifadə edirəm ki, məcbur mənədir ki, sən özün də istifadə edirsən axı. Yəni, uşaqlar bugün böyüklərdən demək olar ki, bəzi mövzularda o qədər, o deyir, öndədirlər ki. Baxıram ki, məsələn, bir qədər çətindir. Bəzi valideynlərə də haradasa bu mənada anlayış göstərmək olar. Hətta bəzi valideynlər var ki, bu işin ən dəhşətli tərəfidir. Baxır ki, mənim uşağım kiminsə əlində telefon gördü, qoy o düşünməsin ki, məndə yoxdur. Bunu düşünərək uşağına telefon verən valideynlər də var. Elə olmaz təbii ki, haqlısan bu mövzuda və mən düşünürəm ki, elə əsrin ən böyük problemlərindən birini biz bugün işıqlandırmış olacağıq və dəfələrlə bu istiqamətdə o sujetlər təqdim olunsa da, nə bilim, mütəxəssislər həyəcan təbili çalsa da təəssüflər olsun ki, bunu icra etmək bir qədər çətin olur bəzi valideynlər üçün, içi mən qarışıq. Ona görə də mən də diqqətlə, elə əməkdaşlarımızın əziyyətlə hazırladığı bu sujeti izləməliyəm ki, orada bizə mütəxəssislər halda istiqamət vermiş olacaq ki, belə etsəz daha yaxşı olar. Yaşlılar ağlayır, nadinclik edir, valideynlər isə onlara telefon verməklə sakitləşdirir. Beləliklə də körpələrdə bu əşyalardan asılılıq yaranır. Uşaqların telefon, planşet və kompüterlə bu cür təmasda olmasın mənfi təsirləri var. Ən böyük təsiri isə onların erkən yaşda şualanmaya məruz qalmalarıdır. Avtobusda gündəlik rast gəlirəm. Uşaqlar qışqırır, sərnişinlər narahat olur, valideyn telefonu verir uşağa ki, başını qatsın. O çox düzgün eləmirlər, çünki uşaq körpəlikdən telefona alışır, o sağlamlığına ona çox ziyandır. Həm əqli cəhətcən ona ziyandır, həm gözünə ziyandır uşağın. Mən hesab edirəm ki, bu düzgün deyil. Birincisi, onun şualanmasını nəzərə alaq, uşaq orqanizmə təsirini, bu bir.
İkincisi, onun gözünə eyni vaxtda uşağın göz bəbəkləri tərpənmir, bir nöqtəyə zillənir, baxır. Bu, onun gələcəkdə göz problemlərinin yaranmasına %100 zəmin yaradır. Bu məsələ həmişə müzakirə mövzusu olub. Mütəxəssislər bildirirlər ki, körpələrə telefonların verilməsinin fəsadları gələcəkdə daha çox hiss edilir. Buna görə də onlar əsasən də müxtəlif təhlükəli proqramlardan, oyunlardan uzaq tutulmalıdırlar. Ümumiyyətlə, istər mobil cihazların, istər mobil tətbiqlərin, xüsusilə də sosial şəbəkə tipli tətbiqlərin özlərinin yaş kateqoriyası var və valideyn icazələri var. Təbii ki, bu hamısına aid deyil. Məsələn, YouTube sosial şəbəkəsinin özünün YouTube Kids deyə bir platforması var. Orada ancaq uşaqlar üçün kontentlər yerləşdirilir. Həmçinin siz YouTube kanalınıza hər hansısa bir video yerləşdirərkən sizdən soruşur, bu video 18 yaş üstü insanlar üçündür, yoxsa 6 insanlar üçündür və burada müəyyən bir nəzarət var. Telefon istifadəsi uşaqların sosial bacarıqlarının inkişafına da mənfi təsir edir. Onlar virtual dünyada çox vaxt keçirdikləri üçün canlı ünsiyyət qurmaqda çətinlik çəkirlər. Psixoloqlar deyir ki, bu vəziyyət gələcəkdə onlarda özgüvən hissini də azaldır. Həmçinin ekran qarşısında çox vaxt keçirmək uşaqlarda diqqət çatışmazlığı və hiperaktivlik kimi problemlər də yaradır. Onların yaşlarına uyğun olaraq kitablar, onların inkişafı üçün lazımlı olan materialları əldə edərək də uşaqlarla hər gün ən azı 1 saat 40-45 dəqiqə ərzində oyun şəkildə vaxt keçirmək lazımdır. Və bütün dəyərli valideynlər nəzərə almalılar ki, uşaqlarının gələcəkdə təhsil motivasiyasının artımında biliklərinin təməllicə gözəl yetişməsi üçün bir mənalı şəkildə ünsiyyətə girilməlidir. Hər gün hər uşaqdan aldığı məlumatı psixoanaliz edib geriyə dönüş etməsi və oxuduğu kitabın analiz etməsi üçün çalışmalıdır. Mütəxəssislər bildirir ki, valideynlər, tərbiyəçi və müəllimlər birliyi olub uşaqların sağlam inkişafını təmin etmək üçün lazımi addımlar atmalıdırlar. Balacaların telefon istifadəsi məhdudlaşdırılmalı, onlara yaş kateqoriyalarına görə alternativ fəaliyyətlər və maraqlar təşviq edilməlidir. Həmçinin uşaqlara telefonlardan düzgün istifadə ilə bağlı təhsil vermək məqsədə uyğun olardı. Ümumilikdə isə az yaşlıların telefon istifadəsi 18 yaşa qədər nəzarət altında saxlanılmalıdır. Günnar İlqarqızı, Vahid Zalov, Emin Əhmədov, Teleseher. Mədəni yeniliklərdən xəbərdar olmağın tam vaxtı və zamanında əlimdə bir məlumat var. İstəyirəm o məlumatı tamaşaçılarımızın diqqətinə çatdırım. Şuşa və Ağdam abidələri İSESCO-nun İslam Dünyası İrsinin ilkin siyahısına daxil edilib. Şuşa Tarix Memarlıq Qoruğu və Ağdam İmarət Kompleksi, eyni zamanda Cümə Məscidi adlı iki nominasiyanın İSESCO-nun İslam Dünyası İrsinin ilkin siyahısına daxil edilməsi ilə bağlı da yerli saytlarda da müəyyən məlumatlar yer alıb. İclasda mədəni irsin bərpa edilməsində Azərbaycan təcrübəsinin bütün dünyada postmünaqişə zonalarında mədəni irsin canlandırılması üçün unikal model olduğu da vurğulanıb yeri gəlmişkən. Bəli, şayiqəsində həmin abidələr, bizim o işğaldan azad olan ərazilərdə olan abidələr təbii ki dağıdılmışdı və o abidələri bərpa etmək və yenidən həmin dəyərlərimizə sahib çıxmaq əlbəttə ki dəyərlərimizə verdiyimiz önəmin ən başlıcası ilə sübutundan biridir, deyilmi? Doğrudur, doğrudur. Və təbii ki bunu eyni zamanda dünya ictimaiyyətinə çatdırırıq və hörmətli tamaşaçılar, biz hazırda isə dünyada və ölkəmizdə baş verən o mədəni hadisələrə və mədəniyyət xəbərlərindən nəzər yetirəcəyik. Ankarada dahi şair və mütəfəkkir Məhəmməd Füzulinin anadan olmasının 530 illiyi ilə bağlı beynəlxalq simpozium keçirilib. Simpozium Azərbaycan, Türkiyəli yanaşı, Mərkəzi Asiya ölkələrindən gəlmiş nüfuzlu elm adamları, tədqiqatçıların iştirakı ilə reallaşıb. Tədbirdə Füzulinin Azərbaycanın dünya ədəbiyyatına bəxş etdiyi böyük töhfələrdən danışılıb, elmi məruzələr dinlənilib. Həmçinin simpoziumun Ankarada keçirilməsinin elmi əhəmiyyətindən, Azərbaycanla Türkiyə dostluğundan bəhs olunub. Sadəcə aşk ilə deyil, sevgi ilə deyil, efendim dili ilə də bütün Türk dünyasını birləşdirən, duyguları ilə, hissləri ilə bütün Türk dünyasını birləşdirən bir şairdir. Beni ən çox sevindirən Füzulinin Azərbaycanda canlı olaraq yaşamasıdır. Azərbaycanın bugünkü şiirində, bugünkü sanatında, heykəlində, resmində, operasında Azərbaycan canlı olaraq yaşıyor. Türkiyə cəmiyyəti ilə, buradakı elmi qurumlarla, Qazi Üniversitesi ilə, bir yerdə Azərbaycan Elmlər Hökuməsinin böyük təkibdə heyəti ilə
birlikte keçirmeyimiz tek millet iki devlet olan Azerbaycan Türkiye ilmi alakalarına, kardeşliğine, emektaşlığına eyanı bir misaldır. Hesap ederim ki kardeş Türkiye Cumhuriyeti'nde geçirilen bu tedbir aynı zamanda büyük Azerbaycan şair Mehmet Özgür'ün bir gölgenmeyimize, bir yerde tebliğ edemeyimize de büyük geniş meydan açır. Son bir neçə əsrdə gender bərabərsizliyi incəsənətə də öz təsirini göstərib. Bu məsələ özünü rəssamlıqda daha çox biruzə verib. Məsələn, qadın fırça ustalarının qalereyalarda əsərlərini nümayiş etdirmək imkanları kişilərə nisbətən daha az olub. Aparılan araşdırmalara görə 2008-ci ildən 2022-ci ilin ortalarına qədər hərraş satışlarında qadın rəssamların əlişləri yalnız 3.3% olub. Londonda təşkil olunan qadın incəsənət sərgisi də bu tendensiyanı aradan qaldırmaq məqsədi ilə açılıb. Ekspozisiyada 150-yə yaxın qadın rəssamın əsərləri nümayiş etdirilir. Bundan başqa sərgiyə müxtəlif stendlər, 2000-ə yaxın təqdimat zonası və digər əlişləri daxildir. Burada bütün iştirakçıların, qadın sənətçilərin bir istəyi var. Səsimiz bütün dünyaya çatsın ki, zərif cinsin nümayəndələri də kifayət qədər istedadlı və bacarıqlıdırlar. Biz rəssamıq və öz yaradıcı gücümüz var, deyə sərgi iştirakçısı bildirib. Londonun Mall Galeriyasında nümayiş olunan sərgi oktyabrın 12-sinə kimi davam edəcək. Şahik, mən düşünürəm ki, tələbəlik illəri elə illərdir ki, onu doya-doya yaşamalısan ki, bitirdikdən sonra bir də qayıtmaq şansın olmur. Gərək o illəri elə yaşayasan, bütün arzularını reallaşdırasan tələbəliklə bağlı gözün arxada qalmasın deyə. Bəli, bəli. Fərqli bir belə deyək də, hisslərdir tələbəlik həyatını yaşamaq. İndi elə insan var tələb olmaq istəyir, eləsi var tələb olmaq istəmir, amma bir rayonunun, mən özümdən misal göstərim, məsələn, tələbə həyatı keçirilməsi o qədər də asan olmur da. Şəhər mühitinə uyğunlaşmaq, marşrutları tanımaq, metroları tanımaq. İndi mən neçə il bundan qabaqki vəziyyətdən danışıram. Məsələn, mən çox çətinliklə uyğunlaşdım. Maddi problemlər də olur hələ ki, yəni istəyirsən ki, tələbəyə güzəşt olunsun, marşrutda güzəşt olunsun, tələbə üçün o 10 qəpik də pul daxı. Elə bu mövzudan yola çıxaraq onu qeyd edə bilərik ki, tələbələrə kart təqdim olunacaq, vahid tələbə kartıdır. Bu kart onlara müəyyən imtiyazlardan yararlanmağa şərait yaradacaq. Tələbələrin təhsilə daha yaxşı köklənməsi üçün maddi problemlərdən uzaq olması da şərtdir. Yəni, əziz tələbələr, siz oxuyun. Digər məsələlərdən də narahat olmayın və 300-ə yaxın da şirkətlərlə müqaviləsi olacaq həmin sistemin və həmin tələbələrdə o təqdim olunan şərtlərdən, güzəşlərdən maksimum dərəcədə yararlana biləcəklər. Daha ətraflı isə sujetimizdə məlumat vermişik. Hörmətli tələbələr, ekrana yaxın eləşin. Oktyabrın 15-dən vahid tələbə kartının verilməsinə başlanılacaq. Tələbələr bu kartlar vasitəsilə 300-ə yaxın şirkətin güzəş və indirimlərindən yararlanacaqlar. Əsas məqsəd tələbələrə xüsusi imtiyaz və üstünlüklərin verilməsidir. Bu yalnız ali təhsil müəssisələri deyil, eləcə də peşə təhsili müəssisələri, orta ixtisas təhsil müəssisələrinin də tələbələrini əhatə edəcək. Yəni tələbə adını daşıyan bütün deməli gənclərə təqdim olunacaq. Bu kartlar həm ali təhsil müəssisələrinə giriş-çıxış kartı kimi, həm bank ödəniş vasitəsi kimi, eyni zamanda orada təhlükəsizlik deməli kartı kimi və 300-ə qədər şirkət, 250-300 arasında şirkət artıq öz deməli istəyini bildiriblər ki, bunlar imtiyazlar və güzəşlər versinlər bizim tələbələrimizə, cashback-lər, endirimlər təqdim olunsun. Bu şirkətlərin siyahısı ayın 15-dən sonra ictimaiyyətə təqdim olunacaqdır ki, gənclərimiz bilsinlər hara müraciət edirlər. Kart ölkə üzrə bütün universitetlərin tələbələri üçün nəzərdə tutulub. Yəni buraya əyani, qiyabi ödənişli və ödənişsiz əsaslarla təhsil alan tələbələr daxildir. Həmçinin tələbə sessiyasına kəsilərsə, kartdakı güzəşlər ləğv olunmayacaq. Vahid tələbə kartının üstünlükləri ondan ibarətdir ki, tələbələr bu kart vasitəsilə teatrda, kinoteatrlarda, muzeylərdə, kitab mağazalarında, restoranlarda, kafelərdə, bu kimi yerlərdə xidmət göstərilən zaman ödəniş edərkən onlara müəyyən qədər güzəşlər olunacaq. Dünya praktikasında bu öz əksini tapmışdı. Təbii ki, dünya praktikasında bəzi ölkələrdə tələbələrə eyni zamanda ictimai nəqliyyatda da güzəşlər tətbiq edilir və həmçinin bu təcrübə bir neçə ölkənin belə deyək, təcrübəsindən, yəni ortaq nəticəsi kimi meydana gəlmişdi.
Qeyd edək ki, kartlar kurslar üzrə mərhəli şəkildə təqdim olunacaq. Həmçinin magistraturanın birinci və ikinci kurs tələbələrinə də vahid kartlar veriləcək. Nilufər Səlim, Vahid Zalov, Teresəhər. Nədən də bilmirəm, amma texnologiyanın inkişafı ilə bağlı texnologiyadan mənfi yöndə istifadə edib dələduzluq edənlər də var hətta. Elə dələduzluq piramidası ilə bağlı daha bir əməliyyat keçirilib. Toz piramidasında vətəndaşların 5 milyon manatı mənimsənilib əslində. Bu necə baş verib? Belə şəxslər, deyərdim ki, ən yaxşı satış menecerləridir. Elə bir formada şirinlikləndirir ki, psixoloji olaraq insanları onların daha çox gəlir əldə edəcəyinə inandırırlar və təbii ki, vətəndaşlar da buna aldanırlar. Təəssüflər olsun, bəli. Və bu sosial mediada da bir çoxları məlumatlıdır bu mövzuda. Məlumatlı olmayanlar üçün də üstünə basa-basa biz deyək ki, belə piramidalar olur, insanları cəlb eləyirlər. Bu bir şəbəkədir, düşünün. Və Səni aldadırlar, sən 2-3 adamı ora gətirməklə səni də aldatmış olursan. O 2-3 adam, digər 5 adamı ora gətirməklə o da aldatmış olur və beləliklə də bu şəbəkə formalaşmış olur. Nəticədə bunun adına bir ciddi bir iş qoyurlar, amma təəssüflər olsun ki... Amma qanun nəticədə sözünü deyir. Qanun, bəli. Və müəyyən eləyir ki, bu tost piramidası, mən tost piramidasını bu dələduzlar yaxalandıqdan sonra mənə gəlib çatıb ki, belə bir piramida var imiş səndimə, insanlar ora cəlb eləyib, pullarını mənimsəyiblər. Kiber cinayət piramidasıdır bu və biri yaxalanıb səhv etmirəmsə, digəri də axtarışa verilib və o da ən qısa zamanda inşallah yaxalanar. Və bu istiqamətdə də sujet hazırlamışıq. Təklif edirəm ki, elə digərlərinin də məlumatı olması üçün, aldanmaması üçün bu sujeti izləmələri vacibdir. Daxili İşlər Nazirliyi kiber cinayətkarlıqla mübarizə baş idarəsi sosial şəbəkələrdə onlayn dələduzluq piramidası olan TOS platforması vasitəsilə insanların kütləvi şəkildə aldadılaraq pul vəsaitlərinin ələ keçirilməsi ilə bağlı əməliyyat keçirib. Nəticədə piramidaya başçılıq edən şəxslərdən 43 yaşlı Namiq Cabbarzadə saxlanılıb. Digər şəxs ölkə hüdudlarından kənarda olan 35 yaşlı Sahib Hüseynov barəsində isə axtarış elan olunub. Müəyyən edilib ki, həmin şəxslər TOS-da yatırım edənlərə güya onların pul vəsaitləri hesabına süni intellekt vasitəsilə elektron birjada kriptovalyuta alqı-satqısı həyata keçirildiyi və nəticədə yüksək faizli qazanc əldə edəcəkləri barədə şirinlikləşdirici vədlər veriblər. Piramidaya daxil olan şəxslərdə inam yaratmaq və digərlərini də bu platformaya cəlb etmək məqsədi ilə ilk dövrlərdə zərər çəkənlərə kiçik simvolik məbləğlərdə pullar verilib. Faizlərin vaxtında ödənildiyi, eləcə də özlərinin TOS-dan qazandıqları gəlirlər hesabına lüks həyat tərzi keçirdikləri barədə reklam xarakterli paylaşımlar edilib. Pul yatıran şəxslərin qarşısında qoyulan digər tələb isə onlara göndərilən dələduzluq piramidasının linklərini WhatsApp vasitəsilə qruplarda yaymaqdan ibarət olub. Müxtəlif üsullarla TOS-da cəlb edilən şəxslərin ödənişləri hesabına Namiq Cabbarzadə və Sahib Hüseynov zərər çəkənlərin 5 milyon manata yaxın pul vəsaitlərini ələ keçirib. Həmin vəsaitlər isə dəstə başçıları tərəfindən kriptovalyuta formasına çevrildikdən sonra elektron pul kisələrinə köçürülüb. TOST xaricdə yaranıb, serverlər xaricdədir. Ölkəyə Hüseynov sahib Məhməd Hüseynovlu gətirib, mənimlə görüşüb, mənə link atıb və bunu ölkədə yaymışıq. Mənim üstümə qoşulan 2000 nəfərə yaxın insandır və onlardan mənə faiz gəlib. Namiq Cabbarzadənin ünvanına baxış zamanı maddi və elektron sübutlar götürülüb. Faktlarla bağlı cinayət işi başlanılıb. Namiq Cabbarov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Dələduzluq piramidasında iştirak edən digər şəxslərin də məsuliyyətə cəlb olunmaları istiqamətində tədbirlər görülür. TOS dələduzluq piramidası vasitəsilə zərər çəkən vətəndaşlar polis orqanlarına müraciət edə bilərlər. Peşə təhsili üzrə ixtisasların təsnifatında dəyişiklik olunub və yeni peşələr əlavə olunub. Demək olar ki, süni intellekt bir neçə sahə var ki, onu tamamilə sıradan çıxarır, aradan qaldırır Şahik. Və təbii ki, bu da texnologiyanın inkişafı ilə bağlıdır, amma yeni peşələr də əlavə olunur. Maraqlıdır və həmin peşələr sırasında
elektrik və hibrid avtomobilləri texniki qulluğu, təmiri də aiddir və təbii ki, bu da həmin yenə də texnologiyanın inkişafı ilə bağlıdır. Müasir dövrün peşələrindəndir. Bəli, müasir dövrün peşələridir və dünyada da, dünya ölkələrində də tətbiq olunur həmin peşələr və eyni zamanda da ölkəmizdə geri qalmır həmin yeniliklərdə. Nə gözəl, çünki bir neçə il bundan öncə, təxminən bir 6-7 il bundan öncə hələ təzə-təzə dəbə gəlirdi bu hibrid avtomobilləri falan. Daha sonra elektrik mühərrikli. Valla 10 il bundan qabaq kimsə desəydi, 5 il bundan qabaq desəydilər, inanmazdıq da. Biraz bizə fərqli gəlirdi bu mövzular ki, belə avtomobillər olacaq, nə bilim, enerji ilə işləyəcək. Müxtəlif təbii ki, versiyalar üzərində mütəxəssislər işlədi və bütün dünyada bugün təkcə bu 2 yeni peşədən söhbət getmir və yaxud 3 peşədən söhbət getmir. Bundan sonra da mütəmadi olaraq mən düşünürəm ki, müasir dövrün yeni peşələri ortalığa çıxmış olacaq. Çünki zaman keçdikcə biz az əvvəl də qeyd etdik, texnologiya inkişaf edir axı sürətlə. Və texnologiya inkişaf etdiyi üçün də artıq tələb yaranır. Yeni sahə, bəli, yeni sahə yaranır. Bu peşələrə tələb yaranır və əlbəttə ki, mənim üçün dəbdə olan peşə, məsələn, pul gətirən peşədir. Yəni, o peşə mütləq sənə pul gətirməlidir. Onunla məşğulsansa, hər halda düşünürəm ki, həm zövq almalısın, həm də maddi olaraq biraz o potensialın daha da güclü olması üçün vacib şərtlərdən biridir. Sıradakı sujetimizdə daha detallı sizə məlumatlar təqdim edəcəyik ki, yeni peşə ixtisasları hansılardır və sizi qane edirmi? Çox maraqlıdır. Artıq, belə deyək də, tələbələr 18 yeni peşə üzrə də təhsil ala biləcəklərmiş. Peşə təhsili müəssisələrində yeni ixtisaslar yaradıldı. Bununla bağlı peşə təhsili üzrə ixtisasların təsnifatında dəyişiklik edilib. Belə ki, artıq tələbələr müasir dövrün tələblərinə cavab verən yeni peşələr üzrə təhsil ala biləcəklər. Hal-hazır ki, dəyişiklik peşə ixtisasları üzrə təsnifata 2 yeni ixtisas qrupunun və eyni zamanda 18 yeni ixtisasın əlavə edilməsi ilə nəticələnmişdir. Bu ixtisas qrupları hava nəqliyyatı vasitələrinin texniki istismarı və həmçinin geomatik ixtisasları qrupudur. Bu, əlavə edilən yeni ixtisaslara nümunə olaraq biz bir neçə ixtisasın adını çəkə bilərik. Buna nümunə olaraq dronların texniki xidməti və təmiri ixtisasını, hansı ki, texniki peşə təhsili səviyyəsi üzrə həyata keçiriləcəkdir kadr hazırlığı. Elm və texnologiyanın sürətli inkişafı sənaye müəssisələrində yüksək ixtisaslı kadr ehtiyacına tələbatı artırır. Əmək bazarının bu ehtiyacı isə peşə təhsilinin inkişafını hər gün daha da zəruri edir. Dünyanın hansı inkişaf etmiş ölkəsində yeni sənət sahələri, yeni peşə təhsili sahələri varsa, Azərbaycan da o yolla gedir. Çünki Azərbaycan dünya ilə inteqrasiya olunan bir dövlətdir. Ona görə də dünyanın harasında bir uğurlu sahə varsa, Azərbaycanın onu istifadə eləməlidir, həm geri qalmamaq üçün, həm də ki, o inteqrasiyanı uğurla başa çatdırmaq üçün. Yeni peşə ixtisasının yaradılmasında məqsəd 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının formalaşdırılması, həmçinin işğaldan azad olmuş ərazilərdə məşğulluğun artırılmasıdır. Bundan əlavə, sözü gedən yerlərdə tikiləcək müəssisələrdə kadr təminatını qarşılamaq da əsas məqsədlərdəndir. Salatın Pirmuradova, Elxan Novruzov, Teleseher. Bəzən deyirlər ki, bu kişi işidir, bundan qadın məşğul ola bilməz. Əslində, mən razılaşmıram bu fikirlə və indi təqdim edəcəyimiz sujetdə də əslində yanılmadığımı görmək mənə məmnun edir həqiqətən. Çünki ağır peşələr, fiziki güc tələb eləyən peşələrlə biz görmüşük ki, kişilər məşğul olur. Nadir hallarda bir qadının dülgər işi ilə məşğul olmasına baxanda, belə bir peşəni seçəndə fikirləşirsən ki, görürsən bu insan bu peşədə nə qədər yararlıdır. Amma 22 il dülgər kimi fəaliyyət göstərmək və bir zərif cinsin güclü nümayəndəsi adını qazanmaq, bu da hər adama qismət olmur Təranə. Bəli, Azərbaycan xanımı, mən yenə də vurğulayacağım ki, hər zaman güclüdür, bacarıqlıdır. Əsl Azərbaycan xanımı həmin xüsusiyyətlərə malikdir ki, həm qadınlıq xüsusiyyətini daşıyır, eyni zamanda da kişilərin edə biləcəyi o bütün işlər ki var. Biz deyirik ki, məhz o zərif cinsin nümayəndəsi onu edə bilməz. Azərbaycan xanımı bunun da öhdəsindən gələ bilir. Belə xanımları tanımaq əlbəttə ki, qürur hissi yaşadır bizə və nümunədir ki, biz də həmin xanımları təqdim edirik. Gəlin, tanıyaq. 22 ildir dülgərliklə məşğul olur və bu sahədə də kifayət qədər uğur qazanır.
ölçür, kəsir, rəngləyir. Bütün bu işləri isə gözümüzün öyrəşdiyi kimi kişi usta yox, məhz xanım görür. Şəhla İmanova 22 ildir dülgər kimi fəaliyyət göstərir. Bu sahəyə olan marağı onda atası oyadıb. Uşaq vaxtı balaca stul düzəltməyə çıxdığı bu yola hazırda peşəkar dülgər olaraq davam edir. Sənətindən çox şey eləyə bilərəm. Qapıda rəngləyirəm, bunu lazım olsa düzəltməyini də bilirəm hamısını. Mebel də yığıram, ondan sonra pilləkan da yığıram. Su məsəl rəngləmə, özüm kraskalayıram, rəngləyirəm. Taxtaya aid nə varsa hamısını yığıram. O, bu sahədə heç də kişilərdən geri qalmır, hətta bəzi məqamlarda onları üstələyir. Elə kişi usta var ki, onunla mən geri qalmıram. Məsələn, qapı aparanda qapını iki kişi götürür. Onu mən tək götürüb 8 mərdəvəyə qaldıranda düşürdürəm. Çox əksəriyyəti mənim möhtac olur ki, Şəhla buna kömək elə. Müsahibin bu sahədə qadınların az olduğunu deyir. Ona görə də bir çox müştəri onu görəndə təəccüblənir. Daim kəsici alətlərlə işləmək isə onu qorxutmur. Lagondadan işləyirəm, ondan sonra canımsız sanokda işləyirəm. Hər bir şey. Bunların heç birisi mənə çətinlik vermir. İşimi çox sevirəm. Sənətimi çox sevirəm. Dülgər xanım deyir ki, zərif cinsin nümayəndələri əsla zəif olmur. Yəni, xanımlar istənilən peşədə özlərini sınaya bilərlər. Əsas odur ki, seçdikləri peşəni öyrənməyə həvəsləri olsun və sənətə sevgi ilə yanaşsınlar. Aydan Əliyeva, Emin Tağıyev, Çinarə Vaqif, Tele Səhər. Azərbaycan xanımı ilə mətbəxdə də çox uğurludur və çox ləzzətli yeməklər hazırlayır. Bu məharət demək olar ki, bütün Azərbaycan xanımlarında var. Mətbəximiz də zəngindir, müxtəlif yeməklər var, şirniyyatlar var. Elə onları hazırla-hazırla bitmir əslində. Əslində, bunu da bölmək doğru deyil. Məsələn, mətbəxtdə qadınlar da ola bilər, kişilər də ola bilər. Zamanında əslində, elə bizim... dünyanın ən ləzzətli yemək hazırlayan aşbazları... Mən babalarımdan eşitmişəm ki, o dövrdə elə toyları o vaxtı kişilər idarə ediblər, aşbaz kimi yəni. Hə? Eşitmişəm elə bir şey? Eşitmişəm. Yəni, kişilərin də əlinin duzu var yeri gəlmişkən. Var, bəli. Və mətbəxtdə zaman keçirmək doğrudan da çox zövqlüdür. Boş zaman tapan kimi mən də mətbəxə keçirəm. Və o bəzi ingredientlər, ərzaqlar var ki, düşünürəm ki, onların o sintezini mən özüm etsəm, hansısa bir yeni resept ortaya qoya bilərəm. Və bunu da əslində alındıra bilirəm. Fantaziyanı işə salıb, nəsə ərsəyə gətirmək olar. Bütün reseptlər belə ərsəyə gəlir, yaranır. Yaradıcılığı işə salmaq lazımdır mətbəxtə də. Və biz mətbəx rubrikamızda sizə bir ekskluziv salat təqdim edəcəyik. Tərkibində məsələn ət var, qarğıdalı var, ağzım da sulanır danışılacaq. Bu həftəni salat həftəsi elan edirik. Kahı var, bəli. Və bütün bu qidaları, bu belə deyək də tərəvəzi, əti bura qarışdıranda görəsən nə kimi bir spesifik dad ola bilər daha ətraflı mətbəxdə. Yenə bu səhər də gəldi sizə dadlı, ləzzətli yeməklərimizi təqdim eləməyə. Arzuz xanım mətbəximdəyiz. Sabahınız xeyir olsun, Arzuz xanım. Sabahınız xeyir. Bizə bu səhər nə hazırlayırsınız? Bu səhər salat hazırlayacağım. Həm tez başa gəlir, həm də hamının evində olan ərzaqlardandır. Hansı ərzaqlardan istifadə edirik? Qaynanmış ət, toyuq da ola bilər, qarğıdalı, kahı, mayonez, pomidor, suxari, bir də kartof qızartması. Aha, hazır belə kartof qızartmasına istifadə edəcəyik. Ləzzətli salata oxşuyur. Görək, Arzu xanım necə hazırlayır? Birinci, təbii ki, malatı götürmüşük biz və malatını artıq bişirib. Arzu xanım hazırdır və başlayaq doğramağa. Buyuraq. Thank you.
salata mən necə deyə bilərəm ki, dad da alınmayıb. Bayağı duzu da, bayağıdan Arzu xanım narahatdır ki, duzunu göz əyəri tökdüm, bilmirəm duzu necə olacaq, amma çox ləzzətlidir. Hoş olsun. Əllərinizə sağlıq Arzu xanım. Onun içindəki ət var, onun içərisindəki olan pendiri var. Qatmadığımız ərzaq qalmadı. Qalmadı. Çox gözəl alınıb. Dəyərli tamaşaçılarımız, siz də hazırlayın evdə. Sizinlə salamlaşırıq. Bizi izləməyə davam edin. Sağ olun, sabahınız xeyirli olsun. Azərbaycan dəmir yollarının keçdiyi tarixi dövrdən danışacağıq. 1878-ci ildə onun inşasına başlanılıb və 1880-ci ildə artıq istifadəyə verilib. İlk vaxtlarda neft daşımaları üçün istifadə olunurdu və daha sonra iqtisadiyyatın digər sahələrinin inkişafı üçün də əlbəttə dəmir yollarının böyük rolu var və eyni zamanda digər ölkələrlə əlaqələrin, iqtisadi əlaqələrin güclənməsində də dəmir yolunun tarixən böyük rolu olubdur və bugününə də nəzər salacağıq eyni zamanda. Bəli, bugünə də nəzər salacağıq. Yeri gəlmişkən, oktyabr ayının 13-də, səhv etmirəmsə, dəmir yolçuların peşə bayramı olacaq. Həftənin bazar gününə düşdüyü üçün biz efirdə olmayacağıq. Öncədən də təbrik etmiş edirik, olaq. Bəli, onların əməyini qiymətləndiririk və əziz tamaşaçılar, elə Azərbaycan dəmir yollarının, belə deyək ki, ilk xəttə buraxılmasından tutmuş o inkişaf dönəmini keçib də 80-ci illərdən bir sözlə elə günümüzə qədər hansı inkişaf yolunu keçibsə daha ətraflı sujetdən biləcəyik. Azərbaycan sadəcə yer kürəsi xəritəsi üzərində uçan qartalı xatırladan kiçik bir dövlət deyil. Bir zamanlar Çindən Orta və Ön Asiya ölkələrinə ticarət yolu başqa bir adnan Böyük İpək yolunun bir parçası olduğu kimi bugün də şərqlə qərbi, şimalla cənubu birləşdirən körpüdür, yoxdan varı yaratmaqla. Ya da coğrafi mövqeyini müsbət yöndə istifadə etməklə. İndi siz xəritə üzərində kiçik qartalı xatırladan ölkənin qitələri birləşdirən böyük imkanlarına baxın. Polad magistral deyilən dəmir yolu xəttlərinin inşası ilə nəqliyyat qovşağına çevrilmək Azərbaycanın gələcəyi hesablanan mega layihələrinin tərkib hissəsidir. Bir zamanlar tacirlərin dəvə karvanlarını saxlayıb ticarət etdiyi Azərbaycan indi müasir qaydada yük konteynerlərinin şərqdən qərbə, şimaldan cənuba daşındığı mühüm qovşağa çevrilib. Bu ilin yanvar-iyul aylarının statistikası da bunu deməyə əsas verir. Belə ki, nəqliyyat dəhlizlərində daşınan yüklərin həcmi yük dövriyyəsi ilə 6633,5 milyon ton təşkil edib. Ayrı-ayrı dəhlizlər üzrə isə rəqəmlər belədir. Nəzərə alsaq ki, Asiyanı, Avropanı birləşdirən məhz Azərbaycan dəmir yollarıdır və burada həm cənub, şimal və şərq-qərb istiqamətində dəhlizlər inkişaf edir və yük daşımaların sayı artır. Bununla bağlı çox vacib və önəmli layihə baş verir dəmir yollarında, o da rəqəmsallaşma layihəsidir. Bunu bizim Azərbaycan dəmir yolları tək başına yox, eyni zamanda beynəlxalq partnyorlarla, o cümlədən Asiya İnkişaf Bankı ilə bərabər edir. Yəni Asiya İnkişaf Bankının dəstəyi ilə Azərbaycan dəmir yollarında çox sürətli və geniş miqyaslı rəqəmsallaşma prosesi olacaq. Yəni texnologiya əsri bu yeniliyi tələb edirdi. Biz transformasiya strategiyasından kənar tapşırıqlar üzərində işləyirik. Sərnişin daşınmasına çox diqqət yetirilir. Artıq gördüyünüz kimi, biz ötən ilin sonunda mobil proqram istifadəyə bıraxdıq və onu yeniləməyə davam edəcəyik. Həmçinin hər yarım ildən bir mobil proqram üçün yeni funksiyalar da hazırlayırıq. İki həftə əvvəl biz sadəcə loyallıq proqramını ehtiva edən mobil proqram hazırladıq. Bu bizim üçün yeni proqramdır. Müvafiq olaraq biz orada müştərilərimizlə sanki bir mobil proqram üzərindən deyil, şəxsin elə özü ilə qarşılıqlı əlaqə qurmağa çalışırıq. Üstəlik, biz internet saytını, sərnişin yollarının tərkibini, stansiyalarda infrastrukturumuzu təkmilləşdiririk. Bunlar yeni turniketlər, yeni kart oxuyucularıdır. Sərnişin daşıma sayəsində tətbiq edilən rəqəmsallaşma isə qatarlarla səyahətə marağı bir qədər də artırdı. Yollar
aydınlıq da, əgər yol yoldaşınızı düzgün seçmişsinizsə, yol yoldaşlığını isə bəzən bizi mənzil başına çatdıran nəqliyyat vasitələrinlə də edirik. Rahatlığına bir qədər düşkün olanlar isə sanki daha çox qatarla mənzil başına çatmağa üstünlük verirlər. Rəqəmlər də bunu deyir. Söhbət təkcə bu ilin 9 ay ərzində qatarlar vasitəsindən 6 milyondan çox sərnişinin daşınmasından gedir. Qatarla səyahətə üstünlük verən sərnişinlərin təxminən 70% onlayn qaydada bilet alır. Lakin hansı yeniliyə nail olunursa olunsun, bu hələ yolun başlanğıcıdır. Çünki hədəflər böyüdür. Bir sözlə, Polad magistrallar üzərindən gediləcək hələ çox yol var. Biz idman edərək əsəblərimizi sakitləşdiririk, sonra çıxırıq yollara, yollarda tıxacılara düşürük və yenidən əsəblərimiz körlanır. Bax, əsəblərimizi körlamamaq üçün elə biz hazırda yollardakı vəziyyətlə bağlı məlumat əldə edəcəyik ki, alternativ yollardan istifadə edək ki, eyni zamanda əsəblərimizi də qoruyaq və getdiyimiz ünvana da sürətli şəkildə çata bilək. Bilmirəm, sadəcə o alternativ yol varmı, yoxmu, bunu hələ biz bilmirik. Çünki əvvəllər o tıxacın, sıxlığın bəlli bir saati var idi. Deyirdim, bu saatda məsələn çıxmasam daha yaxşı olar, 2 saat keçsin yola çıxım. Amma artıq onun saati deyə bir şey yoxdur. Çünki istənilən saatda, paytaxt Bakıda sıxlıq o qədər çoxalıb ki, tıxaca düşmək mümkündür. İndi biz də ümumi məlumatlar verəcəyik tamaşaçılarımıza ki, hansı yollardan, prospektlərdən istifadə etsinlər və yaxud da lazımca 1-2 saat gözləsinlər, daha sonra çıxsınlar yola. Günlər əməkdaşımız bağlantıdadır. Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzindən birbaşa bağlantıda əsas prospektlərdən, küçələrdən bizi məlumatlandıracaq. Günlər, sabahın xeyir olsun. Salam, sabahınız xeyir olsun. Studiyadakı aparıcılarımız və əlbəttə ki, bizi izləyən daimi tamaşaçılarımız hər birinizi salamlayırıq. Biz hazırda Nəqliyyatın İntellektual İdarə Olunma Mərkəzində yollarda vəziyyət nə yerdədir bunu öyrənmək üçün gəlmişik. Bu haqda bizə daha ətraflı məlumatı isə Daxili İşlər Nazirliyinin Nəqliyyatın İdarə Olunma Mərkəzinin mətbuat katibi Ömər Xıdırov məlumat verəcək. Ömər müəllim, xoş gördük, sabahınız xeyir olsun. Yollarda bugün həftənin 4-cü günü vəziyyət hansı yerdədir? Salam, sabahınız xeyirli olsun. Hazırda, belə deyək, təxminən yarım saat əvvələ kimi ciddi bir sıxlıq müşahidə etsək də, nisbətən sıxlıq olan yolların sayı azalıb və ilk olaraq elə Azneft dairəsi ilə bağlı məlumat verim ki, hazırda Azneft dairəsində metronun səhər şəhər stansiyasından dairə istiqamətində nisbətən sıxlıq müşahidə edirik, ancaq digər istiqamətlərdə isə vəziyyət yaxşıdır. Digər bir məlumat Üzeyir Hacıbəyli küçəsi ilə bağlıdır ki, mərkəz istiqamətində hazırda intensiv hərəkət var və sıxlıq müşahidə etmirik. Növbəti məlumatımız isə Mərkəzi Bankın qarşısındakı yolla bağlıdır. Füzuli küçəsi istiqamətində intensiv hərəkət var və burada da biz ciddi bir sıxlıq müşahidə etmirik. Yusif Səfərov küçəsinə gəldikdə isə hər gün bu dəqiqələrdə Yusif Səfərov küçəsində demək olar ki, bütün istiqamətlərdə biz sıxlıq müşahidə etsək də, hazırda burada da vəziyyət yaxşıdır. Avtomobillər normal sürətlə yollarına davam edirlər. Eyni qaydada Neftçilər prospektində də sıxlıq yoxdur. Burada da 8 noyabr prospekti istiqamətində, belə desək, və vəziyyət yaxşıdır, sıxlıq yoxdur. Ancaq Tbilisi prospektində 20 yanvar metro stansiyasından başlayaraq mərkəz istiqamətində biz sıxlıq müşahidə edirik, əks istiqamətdə isə vəziyyət yaxşıdır. Növbəti məlumatımız Heydər Əliyev prospekti ilə bağlıdır. Heydər Əliyev prospektində Koroğlu metro stansiyasının yaxınlığından başlayaraq mərkəz istiqamətinə həm əsas yolda, həm də sağ kənar yolda sıxlıq müşahidə edirik. Elə aşağı monitorda da sağ kənar yolda burada artıq tunel istiqamətində avtomobillərin hərəkət sürəti çox aşağıdır. Bunun da səbəbi odur ki, burada yolda butulka effekti yaranır. Yəni, 3-4 zolaqdan 2 zolağa düşür yol və nəticədə də tunel istiqamətinə girişdə belə bir mənzərə ortaya çıxır. Digər bir məlumatımız Ziyabinədov prospekti ilə bağlıdır. Hazırda Ziyabinədov prospektində Koroğlu metro stansiyası istiqamətində nisbətən sıxlıq müşahidə etsək də, əks istiqamətdə, yəni metronun 20 yanvar stansiyası istiqamətində vəziyyət yaxşıdır. Sonuncu məlumatımız isə Bakı-Sumqayıt şosesi ilə bağlıdır. Bakı-Sumqayıt şosesində də hazırda Xırdalan dairəsindən başlayaraq metronun 20 yanvar stansiyası istiqamətində sıxlıq müşahidə edirik, əks istiqamətdə isə vəziyyət yaxşıdır. Çox
Çox sağ olun Ömər müəllim, ətraflı məlumat üçün. Bəli, bugün bizim yollardan sizlərə çatdıracağımız bunlar idi. Mən söz ötürəm studiya aparıcılarımıza. Hələlik. Çox sağ ol Günlar. Təşəkkürümüzü bildiririk və yollardan da agah olduq. Hansı yollarda tıxac var, hansı yollarda yoxdur və hansı alternativ yollardan istifadə edə bilərik. Qızıl fondda qorunub saxlanan nadir kadrları izləyəcəyik. Yollanırıq 60-cı illərə və Bakı modellər evinin işi ilə tanış olacaq. Necə o geyimlər hazırlanır və necə təqdim olunur? Eynən və dəyişiklik olub. Kifayət qədər əslində o illərdən bu illərə modellərin duruşundan tutmuş, geyimlərə, geyim tərzlərinə qədər bəzən belə görüntüləri izləmək lazımdır. Biz nə qədər dəyişmişik, düzdür? Daha ətraflı əlbəttə ki, elə qızıl fondda. Bakı modellər evinin modelçiləri yaraşıqlı və münasib paltar nümunələri üzərində işləyirlər. Modelçi konstruktor Fuchs və Zərifə Kərimova xalq geyimlərindən istifadə edərək yeni paltar modelləri yaradırlar. Hər bir paltar nümunəsi bədii sovetdə diqqətlə nəzərdən keçirilir. Bacarıqlı ustalar tərəfindən bu modellər əsasında zəhmətkeşlərimiz üçün yeni paltarlar tikilir. Keyfiyyəti gündən günə yaxşılaşdırılan müxtəlif və yaraşıqlı paltarlar əhaliyə göstərilən qayğının bir ifadəsidir. Və bizim bugünü olan 3 saatlik efirimizdə təəssüf ki, yekunlaşdı. 3 saat boyunca sizə faydalı olmağa çalışdıq, marifləndirməyə çalışdıq. Ümid edirəm ki, bu 3 saat bizi izlədiyiniz həmin o saatlar hədər olmadı. Hörmətli tamaşaçılar, sabah yenə eyni saatda sizinlə görüşmək ümidi ilə ayrılırıq və mən Təranə və həmkarım Şaiqin təqdimatında. Qismət olsa sabah görüşəcəyik mütləq və bugünlük missiyamızı elə burada tamamlamış olduq və həyatımızda gözəl insanların olması elə əhval-ruhiyyəmizin daha gözəl, xoş keçməsi deməkdir dostlar. Belə gözəl, belə əhatə dairəsi arzu edirik sizə. Gününüzün daha möhtəşəm keçməsini arzulayırıq və biraz yaxşı düşünəndə daha yaxşı olur da enerji məsələsi var. Və dostlar, sabaha qədər deyirik, sabah da eyni vaxtda, eyni məkanda qarşınızda olacaq. Teleser rəsmi bizim Instagram səhifəmizdir. Bu arada Instagram səhifəmizə də müəyyən təkliflərinizi filan yaza bilərsiniz. YouTube platforması üzərindən də elə Teleseherin, Azərbaycan Televiziyasının YouTube kanalından burada yayımlanan sujetləri də daha ətraflı şəkildə izləmə imkanınız olar. Sabaha qədər deyirik, özünüzü qoruyun. Sağ olun.